Hər kəsi Dubai vlogumdan salamlayıram. Bugün biz havalimanındayıq, amma tək deyilik. Görün, burada kimlər var? Hello, Əli bəy, Sənan bəy, Ələkbər bəy, Elgün bəy, Arifə xanım, Aysel xanım, Aynuş xanım, Aypara xanım. Gedirik Ayparanın ad gününü qeyd eləməyə Dubaya. Bu qədər adam. Şəbnəm. Hello. Nərmiş. Kamil bəy. Başımıza oyun açır da, nə bilim da indi. Gedirik. Oğlanlar. Hello. Və hamımız yığışmışıq bir səbəbə. Ayparanın ad gününü qeyd eləyəcəyik Dubayda. Möhtəşəm bir tur olacaq. Qrupla böyük bir kütləvi şəkildə gedirik. Görək başımıza Dubayda nə gözəl hadisələr gələcək. Hamısını bu vloguma çəkəcəm. Hello. Salam, salam. Sən telefonun qalıb orada. Güzel çəkildi. Hazırıq uçuşa. Salam. Bundan bir dənə alım oradan. Qəşəngdir. Çox qəşəngdir. Nə paxıl adamdır, razı. Bundan bir dənə alın. Yox, çoxdan çox. Əl elə baxın. Deməli biz maska və paçi videosu çəkirik. Sənana da indi paçi taxacağıq. Oğlanlar Air Arabia təyyarəsi bugün bütün paçili və maskalıdır. Aynuş. Hə. Abi. Əli Fərid dedi ki, chicken biryani dadlı olur. Hamımız chicken biryani sifariş eləmişik və hamı deyir ki, çox acı. Mənə aldatdılar, mənim allergiyam da var idi. Bir də burnumuzdakı təri bayaq sildim. Əli necədir? Fəridin tövsiyəsi ilə namı chicken biryani dedi. Siz yox, hə? Hayıfdır Metropol, hayıfdır. Bəli, biz əslində Misrə gəlmişik. Zarafat edirdik sən. Mən ilk dəfədir Dubaya gəlirəm. Bir də bu niyə bu gündədir ki, buralar? Siz bizə niyə Dubai turu adı ilə şey satmışsınız? İki adamlarsınız. Deyirsiniz Dubai turu. Salam, hər vaxtınız xeyir olsun. Deməli, yan gözlü. Salam, hər vaxtınız xeyir olsun. Tərsinə. Hə. Deməli, bu günləri biz 22 blog yerindən gedirik Dubaya turu. Nə oldu? Heç sən, gedirik biz Dubaya çəkilişə, inşallah. İşə düşmüsən. Ya, inşallahsı deyil. Əslində hamısının bu şey demişən, Rətmi Şərifov demişən, bir də ruqu verəndə hamısı düzəlir. Ruqulovka verəndə hamısı səliqəyə düşür. İnşallah görək nə edirik. Yekə eləmişəm. Əli bəy. Ay Əli bəy. Sözlərinizi deyə Əli bəy. Samolyot düşəcək. Əli uculduz xəstəliyinə tutuldu. Əli. Bəli. Danışa bilərsiniz. Nə haqda danışım? Bir saniyə. Yox, mən alınmır belə. Mən də alınmır belə. Sizi bura yığmaqda məqsədim odur ki, deyəm ki, sizdən adam olmayacaq. Bu boyda rastlıq eləməyə dəyməz deyə. Zarafat edirlər. Burada olan hamı əzizlərimizdir, dostlarımızdır, ciyərlərimizdir. Məncə çox gözəl əyləncə keçəcək. Sizə də? Buna sonra baxıyoruz. Скажи, да, мне сначала. Teknologiya. Yuxuluyam, hələ özümə gəlməm. Ələkbər bəy, o yox. Ələkbər yox. Ələkbər oyan. Bu neydi? Gəldik, çatdıq. Hal-hazırda Şarjadayıq. Şarja airportdayıq və iniş eləyirik.
Transferimiz də gəldi. Aeroportdayıq. Gedirik avtobusumuza. Çünki biz çoxuq. Bizə ancaq avtobus görə bilərdi. Dubay səyahətimiz başlasın. Bizi daşıyan avtobus görəsən qalanımızı qarşılaya biləcək. Daşıyacaq. Gəlin. Hərəsi bir yerdən gəldi. Kamal, Təşəkkür edirəm. bugün bax düz aeroportdan bura qədər ancaq əlində daşımışam. Halal deyə sənə, halaldır. Gör kimin əlində Mən var. bunu unutmayacağam. Bu qız da Azərbaycandan gəl. Nömrəmsə taxaq şu. Hello. Necəsə? Taxaq şu, içində var. Taxu internet yüklə. İnternet verdilər. Transferimiz. Çamadanlarımızı yerləşdiririk. Kifayət qədər çox gəlmişik adam sayısı. Bəli. Bəli, bu yolculuqda bizləri nələr gözləyir? Şən klonlar, fantan şoular, klonlar və rəqqasələr sizi Nələr olacaq? Xahiş edirəm. Bir sizinlə bu yolculuğa çıxdığıma çox şadam. Siz nə düşünürsünüz bu barədə? Bir dənə sual zəhmət olsun. Mən Ac qalmaq pulsuzdur. Burada bir onlar üzr istəyirəm. maneə törədə bilməm. Hal-hazırda Şarjadayıq biz və Dubaya 40 dəqiqəlik bir yolumuz var. Bu yolda nə gözləyirdiniz bizdən? Nə etməyi bu yolda? Bu yol haqq yoludur. Karaoke var, şən klonlar var. Aha, say. Sonra mafya var. Ondan sonra lazımla ortaya biz Azərbaycandan gəldiyim üçün qardaş, mənim üçün ən əlamdan yemək var. yemək ola bil, olacaq. Yemək. Lazım yanında yer saxla. Və Gəncədən gələnsiniz. Mən? Yox. Super, gəl. Gəncədən gələnsiniz. Bəli. Super. Rayona girəndə avtobusun sonları. Masajıra bir nəfər. Bizim üçün kanına qoysun da, bizim üçün qordadır. Deyən qoysun o deyil. Kürdəmirdə düşəcək yərsiz xahiş edirəm. Yox, o bilsin rozvo deyil. Rozıbıy. Bir dənə sənəd var, yollaya bilərsiniz. Arxa çamadanında nə var? Baxır hara veririk. Pullar. Göndər. Pullar. Çantanda nə var? Çantanda nə var? Pullar. Oo! Ayda, sən alika. Çantanda nə var? Çantamda Yaş. Geçək. Sanat. Müəllim, çantamızda nə var? bilmirəm. Sənətçilər çantasından olar. Ancaq sənət. Qaza çarızır. Baxın şoferə. Uşağı bindirməyəcək. Bizimlə bu yolculuqda razısınız? Çox razıyam. Bu sizin də ilk yolculuğumuzdur və ilk və son olaraq da qalsın. Gördün də. Bura kimi gözəl. Kəsərsən. Mən burada vaxtımı dayandırıram. Qızlardan sonra. Sizlə çox gözəl idi. Siz inanın gözəl olacaq. Qardaş olmaz. Verin yarı yolu şöyle. Burası farkı ya. Yox, nə? Qurban olun. Aycan. Salam. Salam. Ayda ürəyim partiyləşəcək. Mənim hələ ki indi təəssüratım yoxdur, çünki özümü Dubayda yox, Masazırda hiss edirəm. İlk o Dubayda olub bir iki dəfə. Düzdür Aybə xanım? Yoldaşımla bərabər olmuş. Bəli. Biz bir söz demədik. Biz bir söz demədik. Arifə xanımı bilmirəm amma yoldaşı çox olur. Yoldaşı burada Ukraynadan olur. O pliskası var da. Odessa mi? Odessa mi? Peki. 8 il yaşamışam Ukraynada. Ukraynada doğulmuşam. Ne qədər boşanmağa gəlməmişik. Suraxanda böyümüşüm. Ben ki 30 ildir Ukraynski klubunda yanıram. Mən belə başa düşdüm ki, heç birinizin yaxşı cavanlıq olmur. Gəzən oğlan, hərdən məni qazırar. Ay Belcü. Ay Gəldik, çatdıq otağımıza. İndi isə otağımıza daxil oluruq.
Otağımızı sizlə bölüşmək istəyirəm. Daxil olan kimi belə bizi double çarpayı gözləyir. Ondan sonra belə bir güzgüsü boydan və belə bir televizoru, ütü masası, ütüsü, tapuçkası, soyuducusu, seyf, yastıq və çarşaflar, belə bir buradan masa, balaca mini divan, çay üçün bütün lazım olan vasitələr. Burada yenə güzgü var və belə bir gözəl Burj Xəlifəyə baxan mənzərəsi var. Və buradan Burj Xəlifanı da görürük. Burj Xəlifə. Və ondan sonra hamam tualetini sizə göstərmək istəyirəm. Belə bir burada duş kabini var. Əl yüz yumaq üçün gigiyenik vasitələr. Hamı otağa yerləşdi, registrasiya etdi. Ondan sonra ən son mən etdim ki, rahat olum ki, hamı otağına yerləşib bir turizmçi olaraq. Birazdan bir saat sonra aşağıda görüşəcəyik və Dubayı gəzməyə çıxacağıq. Bu turumuz qrup turudur. Belə qrup gəlmişik. Ayparanın ad gününü qeyd eləməyə, Dubayı da gəzəcəyik və çox maraqlı paylaşımlar qarşıdadır. Vlogumu izləməyə davam edin. Salam! Axşamınız xeyir olsun! Ay Allah, biz nə qədər iyi çatdırmırıq. Çox uşaqlar. Bizə heç bir axşamınız xeyir olsun. Bizə heç bir nəqliyyat vasitəsi bəs eləmir. Təsəvvür eləyin ki, bu qrup hamı metroya gedirik. Çünki taksi sifariş eləsək çox olacaq. Məncə orada qapı deyə setkalı. Axşamınız xeyir. Burada deyilənə görə cəza var. Ara qatır Mən qışqırdım. bu. Bu biraz ara qatır. Qışqırdım. Gözlə görüm. Onlar gedib setkanın arasından girmək istəyir. Onlara bir söz demirlər. Mən bir dənə qışqırdım deyə mənim dilimi kəsəcəklər. Ay, bu necə fırladım? Deyən görüm Elgün sənə göstərsin. Mən həmişə danışanda nəsə Hə, problem oldu. gəl. Gəl mikrofon. Qışqırdım mən, refleks oldu. Onlar da dillər ki, burada səs-küy salmaq olmaz da, sən apararlar. Elə şey mümkündür sizcə? Ola bilər? Necə şey? Yəni mən qışqırım, kimsə məni gəlsin aparsın ki, sən səs-küy salırsan. Ola bilər də, ictimaiyyət sayışı körladığına görə və s. Ola bilər. Hə. Amma maraqlıdır Dubay. Elgün və onun gözəl sualları. Zümrüd deyir ki, mən metroya minmirəm. Metroya Aa, minmirəm. Zümrüd bayaq deyir ki, biz deyir only maşın da, yəni. Ha, deyir ki, mən metroya Biz bahalı həyat, bizi deyir maşın ki, oteldən gəlib götürmədi, biz... İndi baxın görün Bizə Zümrüd səhv falan metroya eləyirdi nətər girir. transferə görə. İndi baxın metroya necə girir Zümrüd. Bu arada təzə öyrənmişəm ki, Zümrüd əkizlər bürcüdür, mənim kimi. Çox gözəl. Allah bu qrupu qorusun. Burada bax Fərid də əkizlərdir. Aha. Başqa əkizlər var burada? Aysel. Uy da, bu qrup batdı da. Vəsə, biz buranı dağıdacağıq. Maşallah, maşallah. İşlə, indi isə gedirik. İşıqda gör. Ələkbər, Üzünə deyə bilərsən? deyəcəm, bəli. Yaxşı. Özü Arifə gilə deyirdi ki, şeydir, mən bunu işıqlandıracağım. Işıqlandır. Işıqlandır. Dözmə bacım, burada denə. Sən fast trackdən keçmişsən, onu deyir. Mən də fast trackdən keçdim, burası lonquydu. Günlərin hava limanında, Heydər Əliyev adına hava limanında Arifə xanım deyir, biz Tarix və saatı da bildir, əzizim. Islaçda səhər yemək yeyiblər. Aysel xanım deyirdi ki, Məndə var. Məndə var. mən bunu işıqlandıracağım. Deyir ki, mən bunu işıqlandıracağım, onlar Mən yaxınlaşam ki, mikrofon var. onlar özünü xalqdan ayırırlar. Aha. Onlara açıq Aha. Görürsən sən. Dubayda olsaq belə sadə vətəndaşlar kimi metroya Başladı. Görək axırda kim yoxdur. Amma Aysel xanım maşın Ay Əlikə dönər yersə qızım. Mən ona icazə vermişəm getsin maşında. Bayağı dostlar. Ayda, görürsünüz, bax bir dəqiqə keçdin qırağa vəsə. Neyse, bizə isə nəqliyyat vasitəsi tapılmadı, çünki biz çoxuq. Axşam yeməyini yerini tapdıq. Dönər. Bu gün olar. Gəlir oraya Ora gəlir, ora gəlir. Oo.
Nəysə, da. Aypara xanım çox oliqarx olduğu üçün sadə bir yerdə ad gün keçirdə bilmir. Bizi hamımızı Dubaya çağırıb. Eşidirsən? Mindik. Ne kadar benzer bir. Ben fikir vermedim ona. Amerika bayrağı. Bu da turistlərdir. Gəliblər Azərbaycandan. Baxırlar ki, görək metro. المحطة الأخيرة لهذا القطار هي Başını sağlarsan sen. صيدلية لايف Ürəkli ol da. Bura girmirsə heç olmasa. المركز المالي لايف المركز المالي The next station is Görün nə qəşəng mənzərəsi var metronun. Biz necə hamı bir-birinə dəstəyordu bir də. Ataram sizə videonu, qəşəng çıxır. Şeydir, fikirsən yaxın-yaxınlar stansiyalar. Keçər ya şey. Gəldik Dubai Mola. Çoxdan da Dubai Mola gəlmirdim. La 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 la. Yığılmış olsa da gözəl idi. Ər arvad qızı müzakirə edirlər. Vallahi doğrudan güzel. Qəşəng deyirlər. Ümumiyyətlə cütlüyorlar ha, qəşəyə. Hə. Halaldır sizə. Siz cütlük olaraq getdiniz qabağa. Burj Xalifanın yanında video çəkəcəyik. Hamı acdı, susuzdu. Çəkək videomuzu geri yeməyə. Bir dənə Aynur sevinir, bilmirəm nə. Video çəkir çünki o da. Niyə çəkdin aldı? Açsan. Açıydım bir dənə donat yemiş ha. Ya başladı kanta test ya. Hayda süper. Bu ne sunum? Muhteşem. Hayda. Burada künefe yemiyorlar. Bir dedim yedim patladım hemen. Hemen daha. Sonra deyirsiniz əsəbidir. Görürsünüz şirin deyə. Künefe. From? Yeşil. Hayda. Oo. Ali. Nerede Ali? Ali. Ali Baba. Ali Salo. Ali Salah. Bana bak sen oradan bildin ola. Salah. Sen oradan bildin ki buna dayandı. Onlar da ya Ali olur ya bu Hatta böyle ehli yoksa ben. Hər kəsə good morning. Bakılarımda taxmışam. Bugün ağır bir makyajım və çəkilişim olacaq deyə ad gününə gedirik. Yaxtada da çəkilişimiz olacaq. Gəldim, çatdım səhər yeməyinə. Burada belə gözəl wafflelar, pankeklər. Səhər yeməyinə aid hər şey var. Dadlı səhər yeməkləri var dedilər. Və İnanmayacaqsınız, amma burada Azərbaycanlılar var. Hamı gözləyib səhər yeməyinə yəni. Sabahınız xeyir. Yəni səhər yeməyinin bağlanmağına 5 dəqiqə qalıb. 5 dəqiqə qalıb. Dünən deyilmiş ki, 6-da hamı səhər yeməyinə. Hə. Deyilmişdi də, amma neçədə gəlib çatmışıq evə, bir də onu sorur. 10 dəqiqə qalmış. Gəlmişəm, çatdım. Hə, nuş olsun. Hə, burada belə yumurtalar falan. Burası çox çatdırmıram çünki çatdırmıram. Özüm də yeməyimi yeyib
Tez qaçmalıyam makyaja. Görüşənədək. Gəldim. Uca xanımın otağının açarları da məndədir, ştob biləsiniz. Bəli, yəni mən qapı falan döyməmişim, özüm açdım gedim. Aynur da buradadır. İndi Aynur eləyirik. Bəli, Aynur indi bəzəyirlər. Çox gözəl şəraitdə bəzəyirik. Bəli. Bu ağır şəraitdə biz yaşamağa çalışırıq. Biz survive eləyirik burada. Burada Səriyə xanım make-up eləyir. Zümrüd xanım necəsiz? Burada Arifə xanım var. Bəli. Saçları qıpqırmızı. Bura bax görüm. Özün eləmsən make-up. Halaldır. Sənin də saçın qaldı, hə? Mənim bir dənə saçım, o da yığacam da. Bu da günün ulduzu Aypara xanım. Işıl-ışıl parlıyordu. Mənə də bəzədilər. Paltarda 3 günə işıq var burada, deyən gün. Bu da hava, bu da. Oo, işıq var. Uy! Kamil işıq. Bas. Səndir. Kamil səndən götürmüşdü. Görsüz, 2 dəqiqəyə məni Jito çıxartmışdı. Görün əsl üzünü. Görün. Sənə uzağı işıq verəcəkdim də, hədiyyə alıb da, yəni. Buradan almışdı ya. Buradan aldı Dubaydan. Bax, buradan alıb verəcəkdim sənə. 2 dəqiqəyə sənə tapardım mən. Bu da mən. Amma bu işığın altında bəzəməyib ha məni. Qaranlıqda bəzəməyib. Prosta indi işığın altında görürəm ki, makyajım. Yəni o qədər işıq yoxdur ki. Paltarımı da Rufina xanım 3 günə hazırlayıb, 3 günə. Couture Rufina, təşəkkür edirəm. Nədir o rejissorumuz? İşıq tutanımız. Şəbnəm də gəldi. Hazırlaşırıq. Həmiş. Xəyri xanım, indi öz saçım vurur. Hamı saçın vurdum. İndi özümə də bax, çünki vaxt çatdırmırıq. Halal da siz bu masada hamını vurduzsa. Aysa belə bir şey yoxdur. Həladır. Təşəkkürlər qızlar. Sən çəkmə, bir də çəkmə. Dərsdən gəl. Səhərdən çəkməmisən? Gəldim. Salam, hər vaxtınız xeyir olsun, necəsiniz? Biz bu gün hara gedirik? Bugün biz Marina'ya gedirik. Marina, yəni uşaqlar, bizim günümüz Marina ilə bitməlidir. Çünki səhərimizi çox gözəl mənzərə ilə açmışıq. Qarşımda da elə bir gözəl xanım var ki, ilahi, bir söz deyə bilmərəm. Hara baxmalıyam mən? 2 dənə kamera, hətta. Biz bu gün Ayparanın ad gününü qeyd eləməyə gedirik. Hara gedirik? Yaxda, yox. Neçə vaxt mən yaxtada istirahət eləmirəm dedim bu gün. Allah! Ay yox, bu fan videodur. Buna baxın, ulduz xəstəliyinə tutuldu. Avtobusla mənim paltarım uyğun deyil. Xahiş edirəm çəkməyin. Yığışdırın kameranı. Hello. Salam əleykum, salam əleykum. Aleykümselam. Salam əleykum. Dubaydan qohumlarımız var. Necəsiz, necəsiz? Dubaydan gələnsiniz? Gecədən gələnsiniz. Otursun, artıq. Hello. Ayfer paltarı özdə. Belə qaşan Arifə paltarcılığı. Mənə gəlmirsə məndə bir dənə 5 paltar var mənim. Hello. Hello. Hər vaxtınız xeyir. Necəsiz? Valla çox gözəl. Dünənki yorğunluqdan sonra yatıb dincəlməyimiz çox əla oldu. Amma dünən də yaxşı gəzdik. Bugün də gedirik ad gününü qeyd eləməyə də Aypara xanımın. 8-də Ayparanın konsertidir. Hər kəs dəvətlidir. Hər kəs dəvətlidir. Shakira, la, Latina. Eşitdi Şakira səsi. Mikrofonla da, mikrofonla. Xahiş edirəm mikrofonu çəkin. Aypara, nə deyə bilərsən bu ad günün barədə? Avtobusu bəyənmədim. Niyə? Təşəkkür edirəm. Geyimimə uyğun deyil. Geyiminə uyğun deyil. Avtobus qızılı rəngdə. Avtobusu qızılı rəngdə. Qızılı rəngdə olmalıydı. Qızılı rəngdə Lamborghini gəlməlidir. Bu nədir gəlib avtobus? Bizim çünki Lamborghini-də 2 nəfərlik yer var, biz görünək. Heç də olmaz Aypara ilə əli gedərdi, biz avtobusla gedərdik. Necə idi Aypara? Əla, bomba. Məncə yox. Məncə biz piyada getməliyik. Məncə biz başa heç getməliydik. Çox təşəkkür edirəm Firət xanım. Çəki dəyənərimində. Partlayıb. Bir xanım var burada, məşhur Nərmin xanım. O da vlog çəkir. Bəli, bəli. Xoş gördük. İnşallah bütün nə varsa hamısını mən də çəkirəm, keçib baxarsınız. Çox sağ ol. Aypara. Neçə vaxt ad gün keçirmirəm. Dedim bu gün olar. Çox gözləyəcəyik. Axı niyə vaxtında saat deyilir, gəlmirsiniz? Hello.
İki şey olacaq. İndidən eləsin. Ha, eləsin şey. Burada nəsə müzakirə edirlər, söhbətlər edirlər, gərgin söhbətlər gedir. Salam, bugün hamımız birlikdə gözəl bir yaxtada ad günü qeyd eləməyə gedirik. Marinaya gedirik, bəli. O qədər həyecanlıyam. Bugün mən yatmamışam, inanırsan. Sevincimdən, inanırsınız, mən gözümə bir dəfə yuxu getmədi. Və bugün o gündür, biz əslində ağzından ölürəm dostlar. Allah'ın olsun, səhər yeməyinə də durmamışam, yatıb qalmışam. Mədəmdən yeyirəm işi. Təşəkkür edirəm. Düşün marinavat eləməyə. Bizi qovdular oteldən. Salam. Bu gəlinin yaxın qohumlardır. Xoş gəlmisiniz. Ancaq Selfie Travel bunu eləyə bilərdi. Bu boyda avtobus. Dubayda tutmuşuq, gəlmişik Marinaya. Elə də düşürlər. Elə də düşürlər, elə də düşürlər. Mənə kəsib başa qoyarsan, çünki birinci. Vüqar da gəlir. Ay Allah, biz nə qədər çoxuq. Bu da bizim transferimiz. Dubayda, Marinada. Big French palace, damn nice, tired. Moves like down, buys every round what you have in. Ablamın belə xalasına həmişə Dubayda gəlib gəzəsən. Sağ ol xalacığım. Allah'a tələssin ama evi yok. Evi yok. Eğleniyor muyuz gençler? Əsas əyrəndən bunlardır. Bizim öz kartımız var burada. Ona o gəldi, Misir xatunu gəldi. El eləyəcəm adı. Şaşır xan. Nə olacaq bu işdən? Şəbnəm də burada fırlanır. Şimdi belə. Salam. Salam aleykum. Necəsiniz? Çox sağ ol, siz necəsiniz? Təzə kapitanımız var. Rahat olmayın, əmrlərdəsiniz. Sən Cəmin əllərdəyik. Güvənirsən, yadındadır. Üstümə kaka eləyib, quş. Hamının üstünə kakaşka eləyib. O görsənməsin. Bizi yoldaşımda da üstünə çabuk kakaşlar var, amma önəmli odur ki o... Mövzu bugün kakaşdır. Hə, aparmayacaq bizi gedəcəyimiz yerə. Yadınızda da Sofiya aparmışdı, harada aparmışdı? İtaliyada aparmışdı, Koma gölündə, yadımdadır. Bəli, o öz təşəbbüsü ilə bizi gəzdirmişdi oraları. Bilir də bu işi. Salam, salam. Sən bu videonu seçin ki, oradan siz bura gəlmişsiniz. Hə, təsəvvür et, gəlmişik də bura qədər. Bura gəlmişik. Aa, sən Komada elə bura gəlmişsən. Hə. Keçid verək bura, transaction. Necəsiz bu qarbə? Belə çəksəm, hamının arxasını çəkəm. Necəsiz Emil bəy, nə edirsiniz? Hara aparsınız bizi? İstəyirəm biraz qabağını qaldırım bunu. Öz telefon var yoxsa bundan çəkəm? Üstünədir. Telefon Deyir mənim şəklimi çək. Elə çək ki, elə bir Xəzər dənizindən bura qədər gəlmişəm. Mən istəyirəm çəriz buradan, gedim Bakı oradan Astaraya. Sən də çox şey istəyirsən. Biraz daha illi gedəcək. Çox şey istəyirsən. Biraz daha illi gedəcək. Çala gözləmədin. Allah. Elgün. Çox gəlmə, çox gəlmə. Partlamasın abi. Gör yaxşıdır. Əla. Şu.
günümüzün starı. Bugün öz ad gününü yaxtada qeyd eləyir. Oxuyun. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday, happy birthday to you. Əlini alqışlayaq. Öz həyat yoldaşını xoşbəxt elədi. Öz doğum günündə Dubaylara gətirdi. Mən böyük arzum oldu ki, həmişə bir yerdə olasın. Çox sağ ol. Mənim də böyük arzum oldu ki, bugün hər şey olar. Ələkbər bəy. bir də mənə baxın qızlar, zəhmət olmasa. Aha. Burası şey var idi, kulüp hardadır? Neyse bravo market üstü etiket de var idi. Nə açaqlım? Demədən indi kameranı açıb tural haqqında danışacağam. O pul versələr danışacağım, verməsələr danışacağım. Yo. Boş, ödəniş ödəyəcəm. Nəysə qarşılığında. Bəli. Amma deyir ki, mən özümə ödəniş edim, mənim bütün öz məlumatlarımı verəcəm. Danışırsan ödəniş edəcəklər. Kötütməklədir. Yox, kötüsməylə. Bir qız bürcü olaraq onu təkləmək istədik. Ramalın qanı qaralıb, yorğundur. Və qızarıb Ramal qəşəng Moskvada zaqar almısa. Moskvada zaqar aldım. Çox qəşəng qaralıb. Zaqar almışım, təzyiqim qalxıb əsəbdən qızarmışam. Burada beyni çönüb burada. Vallahi yəni belə şey görməmişəm də mən. Boy. Mehribançılıq olar, hamı deyib ki, Hamı qırğın. Nə olub hə? Əylənməyə gəlmişsiniz. Mən Çıx get. Çıx get. Ad. Belə ad demir hamımız. Kamil. Ad demək təcrübə. Biz mısmırıqlı oturmuşuq. Vallahi baba sübutlarımız var. Sən xoşlayırsan sübutla danışmağa, gəl. Baba, əyləncəyə bax. Bu nədir, maqnit yapışır. Hə, nə gözəl. Dayan, belə tutuldu. Bax, Ramal bəy. Baxın, baba. Görürsüz, biz burada çox gözəl əylənmişik. Sonra adını gözü yoxdur, danışaqda Aynur var, Fərid Aynur. Hə, göz. Niyə elə eləyirlər ki? Özü buradaymış. Gördünüz canım arkadaşım. Sözü üstünə gəlib canım. Nəysə bir. Yo, çox gözəl valla. Sağlığın dərdindən deyil lazım. Saçım öyrəcəm. Məcbur da dedim. Ay al görsən, sən demişəm, nəyə gedirsən get, fitvaya getmə. Belədir. Sultan başına qoymamsınız qaranı. Yox. Deməli, Donuruq, mindik, bagidəyik. Və bagilərə minirik, gedirik. Bu arxada da hər şeydən razı. Bəli. Görürsünüz necə bildiniz Razı razı. dediniz. Hər şeydən razı olan Tural bəy və Zümrüd xanım. Mən istəyirəm ki, hər şey yaxşı olsun. Möhtəşəm. Deyir təklif və iradlar. Mən təklif yox, irad istəyirəm. Bu da bizim yaxtamız. Görürsüz dalda Deyirsiz qaldı. narazı. Mən deyəcəm ki, niyə getmirik, niyə dayanmışıq? Dostlarımızı gözləyirik, hamı minsin gedək. Amma haram etsin. Və onlara gözləyirik dolsunlar. Biz axı 3 maşınıq. Birinci maşında getdi. Bəli. Görürsüz, narazıçılığımızın bir ehtiyacı yox idi. Bu aynışdı. Bəli. Gedirik hal-hazırda. Bitdi yaxtamız. Yaxtamız, ad günü partimiz bitdi daha doğrusu. After partiyə gedirik. İndi çay partiyə gedirik Marinada, qəşəng bir restoranda çay içməyə. Ürəyim desert istəyir Aynur. Mən də Gedək yemək qəşəng yemişik, desert. özü datdı, amma çay içmədik. Çünki vaxtımız olmadı. Oynadıq, əyləndik. Çox qəşəng idi məncə. Məncə də. Hə, maraqlı idi. Bəli. Bu da ad günü qızıdır. Deyən orada göstərim. Doğum günü çocuğu. Ad günü qızı. Say hello for my followers. Shakira da elə bir getdi. Shakira. Bu qızla biz İtaliyada, ay Allah. Nə qədər əylənmişdik.
o kukla ilə oynadıq elə. Yayda idi, o yay idi. İsti idi. Yox, İndi o şey eləyəmirik. gün orada da qəşəng idi, amma indi soyuqdur zarafasız. Marina'da gece yarış. ...15. Nice. Halalda. Tamam Elgün. Oyda. Sürəti açdı, neye 15'ten artıq olmamalıdır? Sürəti açdı. Elgün sürəti açdı. Elgün sənə prava düşmür. Cərimə düt. Hə, gəlsən. Get, Aynış da gəlir. Baba, hamımız böyüməmişik. Hamının özü boyda uşaqları. Amma gəl gör ki, sürəti açdın. Aa, düzəldi. Aa, bu nə başqa şeydir bu. Ayo, bunlar qarşılayacaq, gözləyin qarşılar. Gözləyin. Hə, всё, Vüqar bir tərəfə keçin. Hə. Keçin ki, radar tutsun da. Davay, Fərid. Davay, Fərid. Ooo, sürəti ilə başdı. Bizim bir sən də yoxla. Buralardan götürür. Əslində o tərəfə Zümrüt keçsə bir göstərir. Ayda. Gecə özü boyda uşaqları olan insanlar uşaq kimi qaçır. Əli qaçır, Əli. Əli. Əli neçə ilə qaldı? Əli qaçır. Sağa-sola çəkil, içi rahat. Çəkilin. Sürəti buradan götürür. Nobayır için necə tıncıqdırmayın onu. Əli, davay. Ya 22. Qarışdı, gözlə qarışdı. Orada adam keçdi deyə qarışdı. Davay, qarışdı, adam keçdi. Nereye 22 vereceğiz? Nəfəsi daraldı. 22. Normalda skuter içində. Bir də mən təzdən qaçacağam, mən o 22 keçəcəm. Mama 22. Ben 25 edeceğim. Yo, değil 15'ten yukarı. Neçə? Sola çəkil, sağa çəkil. Aynur kes təkərin çıxa bilər. O şeyi də o tərəf elə, bagajı. Geliyor. Tamam bize bakıyor. 22 keçəmədiniz. Aha, gəlir. Davay. 50. 18. Aşağıda bəssin, gəl gidirik. Mən telefonumu kimə verdim? Uşaqlar transfer olsa iti qaçırsan, Aa, transfer bizi gözləyir, qaç o. telefonumu kimə verdim? Deyəsə transferi daha azı qaçasınız. Transferi daha azı qaçacaqsınız, gəlin. Gecə idmanı elədik. Sabah bir nəfər duracaq o belə. Ayaqlarını üstə eləyəcək. Aypara xanım, günün təəssüratları. İdmanımızı da elədik, gedirik yatmağa. Çok qəşəng oldu. Oliqarx xanım. Heç nə deyəcəksən, gedək. Ta sən bundan artıq nə deyə bilərsən? Dubayda ad gün keçirirsən. Avtobus və biz bunu boşu-boşuna tutmuşuq. Çünki nə oldu Arifə, danış. Bir çox dostlarımız bizdən ayrıldılar. Lakin masada qalan dostlar bu avtobusa yiyələndilər. Ona görə də batmadı bizim transferimiz. Biz yararlandıq. Biz pulu havada qoymadıq. Bəli, yararlanmayanlar çox şey itirdilər. Sağ olun. Çox şey danışa bilərik, amma istəmirik də problemlər yaransın. Qoy bu gecə ürəyində qalsın. Bəli. Yəni Ürəyə partlasın. izləyicilərə demək istəyirəm ki, izləmədə qalın. Ola bilər fake profillə yorumlarda nəyisə açıqlaya bilərik. Hətta, get yaxşı oteldə danışarıq, get bugünün haqqında təəssüratlarınız. Çox gözəldir, kollektivimiz çox gözəldir. Hər şey yaxşı keçdi. Çox gözəl. Çox sağ olun Emil bəy, təşəkkürlər. Niyə çəkirsən? Mən bayaq dedim sözü. Tənəmiz 5 manatdan avtobusa. Sumqayıt Xırdalansın. Balaca nədir? Qarabağ Azərbaycan. Balaca YouTube-da. Kamera bu. Hara qaçırsınız? Buradan kimi.
2 manatdır uje xırdala. Əvvəl 1 manat eşitmişdim. Qaldırmış qiymətləri. Vay dedəmlə. Hello. Uje deyir ki. Kişi deyir ki, deyir ha, bunlar dəlidirlər. Eşidirəm məni. Bəli. Axşamınız xeyir. Biz səhər-səhər bizim gözəl səbəbkarımız Aypara xanımın ad gününə özəl olaraq yaxtaya gedəndə bu avtobusda 20 nəfər var idi. Və hal-hazırda sayıram ki, mən daxil 10 nəfər qalıb. Biz deməli bir neçə saat içində belə deyim, Neçə nəfərik? 10 nəfəri itirmişik. Və bizim belə deyim qaliblər bu hal-hazırda gördük. Qalib biziz Survivor'un axırında. Yes! Biz belə deyim də Finalçılardır. bəli, finalçılar. Emil bəy də burdadır. Salam. Yox, bəs qalib olduğumuza görə yeməyə gedirik də, bizi yeməyə aparırlar. Elə deyil. Bəli, yeməyə gedə bilərik sabahları. Özəl bir yeməyə gedə bilərsiniz. Qəlibə 2 nəfərlik tur Taylandda tur təşkil edir. Bir dənə oyun təşkil eləməliydik. Bu boyda buna gəlmişdik. Və bir cütlüyə verməliydin səyahət. Bu maraqlı bir Burada maraqlı gündəm olmalıydı. Bu avtobusun içində Həyatım səni yükləməyə çalışırlar. Kalma. Ahmet! Ahmet! Düşmə ha! Düşmə Ahmet! Gəlin belə elə, gedər o bəyə qaçırdı, sürəti ölçürdü. Amma yığar ki, kim çox sürət topladı, o Maldivə yolla. Balı görsən, kimi qaçaram. Hayır, öncə test edibdi. Evi sərdən qaçır. Tərdən qaçsam ağır 22-yə çat. Bəli, uşaqlar. İnşallah doğrudan təşəkkür edirəm. Bizim Sona qədər qaldınız, hə. Səbəbkarımız Aypara xanım və onun belə deyim də həyat yoldaşına ki, bizi hamımızı belə deyim, təşkil edib, bura gətirib. Necə var onun da həyatı? Necə rahat elədik. Bəli, gün Təsilimizin səbəbkarları. Bəli. Həqiqətən siz bunu təşkil eləməsəydiniz, bizdə bu təşkilatçılıq yox idi. Qulaq aslında sizi bura gətirdiniz, peşmansız, peşman dörsünüz. Əsas peşmansız uşaqlar. Nəzəmə fikrə getdi. Ümumi yox, amma 1-2 nəfər var. Var. Mən bunu bugün yox, 3 gündən sonra açıqlayacağım inşallah. Hamı storydə indidən qoysun, səhifəm qalxsınlar. Baxarıq da neyləyirik. Növbəti bölümdə Növbəti görüşərik. Kaos var, kaos var. Sağ olun. İlgün sevindim qalsın. Bağladım, ben bu sözü zamanladım. Bağla sonra dağıcarıq. Vlogumuzu sonlandırırıq. Əsas sonluğu da sizə. Selfie travel'la səyahət necə idi? Əla. Əsasən də Vüqarı bəyəndim. Çox gözəl idi uşaqlar. Hər şeyə görə təşəkkür edirəm. İnşallah belə səyahətlərimiz davamlı olar. Amin. Necə idi səyahətimiz? Qırğınsız, normal yola verdik. Əlaydı, hər şey bomba kimi idi. Selfie Travel'ın təşkilatçılarından çox istifadə edən biri kimi deyə bilərəm ki, istər Avropa, istər Asiya fərq etməz. Hətta Amerika belə olsa fərq etməz. Hər şey mükəmməl həqiqətən. Təşəkkür edirəm, çox sağ olun. Necə idi səyahətiniz? Selfie Travel'dan razı qaldınız? Tural bəy, siz razısınız turdan? Bəli, razıyam. Təşəkkür edirəm hər şeyə görə. Minnətdaram. Mən açıq tur haqqında bir-iki dənə söz deyəcəm. Yəni heç kim inciməsin, əlaydı. Həqiqətən ayıb olsun ki, biz niyə çoxdan bura gəlməmişik elə hamımıza. Good. Elgün bəy. Bəli. Necə idi turumuzdan razı qaldınız? Selfie Travel'la səyahət. Qəşəng gəzdi, super idi, hər şey yüksək səviyyədə. Əla. Oteli vəbsə çox bəyəndim. Salam Arifə xanım, necəsiz? Hər şey əladır, superdir. Super. Halal olsun sizə. Ali bəy, necəsiz? Ələkbər bəy. Suratınız. Hamıya tövsiyə edirik. Orada nəsə baş verdi. Oo, Emil bəy, salam, necəsiz? Emil bəy, təəssüratlarınızı alaq Selfie Travel haqqında. Siz уже artıq istirahət eləmişsiniz, bir dəfə Selfie Travel xidmətindən artıq istifadə etmişsiniz bir dəfə. Necə idi tur? Yaxşı idi. Hər şey öz qaydasında idi.
Çox sağ olun fəal iştirakınız üçün. Salam Kamil bəy. Salam. Selfie Travel haqqında təəssüratınız, tur necə idi? Turun birincisi proqramlaşdırması möhtəşəm idi. İkincisi təbii ki belə qonaqlarla gəlib. Ən əsası hər şeyin vaxtında, düzgün şəkildə təmin olunması. İnşallah ki bundan sonra növbəti turlarımızı da Selfie Travel-la əməkdaşlıq edəcəyik. Mənim özümdə qlobal proyektlərim var. Onlarla da davam edəcəyik Allahın izniyle. İnşallah. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Var olun. Allah kömək etsin. Çox sağ olun. O kimində hamın əlində? Həm eninə, həm uzununa çəkilmiş olur. Çəkirsən? Biz hava limanındayıq. Bəli. Tez gəlmişik. Tez gəldiyimizə görə. Ana pendir, öyle deyirsən. Ağzıma soxdum, ağzımı açdım. Gəl bir də bu da içəri tap, belə mən götürürəm. Biz qeybət eləyirik. Zümrüd də həmişə kim qeybətdə qıraqdadır. Deyir mənə deməli deyil. Bizi qorxuq ki, desək oturub ağlayaq. Bununla da vlogumu sonlandırıram. Artıq evimizə qayıdırıq. Hər şey əlaydı. Heç birimiz dalaşmadıq. Hamı Necəsə. Hamı rahat şəkildə evinə qayıdır. Sağ olun. Sağ ol, Mira. Sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Ay, sağ olun. Burada da vlogumu sonlandırıram. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm videomu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Növbəti vloglarda görüşəcək. Hələlik.